Salam, dünyada hər gün inanması çətin olan qəribə hekayələr olur. Həyat təsadüflərlə doludur və onlardan yalnız bir neçəsi olduqca inanılmazdır. Heç vaxt inana bilməyəcəyiniz qəribə amma gerçək 7 təsadüf hekayəsi ilə sizlərə tanış edirəm. 1. Poe təsadüfü. 19-cu əsrin məşhur qorxu roman yazarı Edgar Allan Poe, Arthur Gordon Pym'in hekayəsi adlı kitab yazır. Kitab, bir gəmi qəzasında sağ qalan 4 nəfərin dənizdə keçirdiyi uzun günlərdən sonra 3 nəfərin kabin heyəti Richard Parker'i öldürmək və yemək qərarına gəlmələrindən bəhs edir. Bu kitabın yazılmasından bir neçə il sonra 1884-cü ildə Bignotte adlı bir qayıqda 3 nəfər tapıldı. Sonradan məlum olduğu kimi 3 yaşlı adam daha gənc kabin heyətini öldürərək yeyib. Yeyilən kabin heyətinin adı da kitabdakı kimi Richard Parker idi. 2. Zəncirli təsadüf. Amerikanın Kaliforniya əyalətində təqaüdçü dəmir yolu işçisi Richard B. Singer 1957-ci ildə Eureka qəsəbəsində körpüdə gedərkən öldü. 2 il sonra oğlu Hiram eyni körpüdə gedərkən bir taxtanın başına dəyməsindən sonra öldü. 6 il sonra Hiramın oğlu David eyni körpüdə bir avtomobil qəzasının qurbanı oldu. 3. Qisas cinayəti. 1883-cü ildə Henry Zinkland adlı oğlan sevgisindən ayrılır və bu səbəbə görə qız intihar edir. Qızın dəliyə dönmüş qardaşı Ziglandı tapır və vurur. Adamı öldürdüyünü düşünən qəzəbli qardaş daha sonra özünü öldürür. Ancaq əslində Zinglandı ölməmişdi. Güllə üzünü sıyırıb yanındakı ağaca batır. İllər sonra Zingland gülləni ağacdan çıxarmaq qərarına gəlir. Bunun üçün ağacı kəsmək istəyir, lakin ağac çox böyüdüyündən onu kəsə bilməyəcəyini anlayan Zingland ağacı dinamitə partlatmağa qərar verir. Amma qəribəsi budur ki, partlayışın gücündən ağızda ilişib qalan güllə sıçrayaraq Zinglandın başına dəyərək onu öldürür. 4. Taksi. 1975-ci ildə Bermuda'da bir adam motosiklet sürərkən təsadüfən taksi ilə toquşur və qəzada ölür. Hadisədən bir il sonra qardaşı eyni motosikletlə gedərkən yenə eyni taksi sürücüsü tərəfindən qəzaya qurban gedir. İşin ən qəribəsi isə budur ki, taksi olan sərnişinin də eyni adam olmasıymış. 5. Daniel de Toit'in təsadüfən ölümü. Cənubi Afrika Respublikasında Cape Town Ticaret Palatasının illik kongresi zamanı iş adamı Daniel de Toit çıxışını belə bitirdi. Həyat gözlənilməz bir zamanda gözlənilmədən sona yetə bilər. Çıxışını bitirib kürsüdən inərkən ağzına atdığı şəkərin boğazına qalması nəticəsində elə ordaca öldü. 6. İldırım vuruşu təsadüfü. Ən inanılmaz təsadüflər zinciri 1981-ci ildə ABŞ-ın Boston şəhərində meydana gəldi. Randolph Matica adlı şəxs ildırım vurması nəticəsində evinin qarşısında öldü. Adamın dul qadını yenidən evləndi. Yeni bəy Papero toy gecəsi siqaret çəkmək üçün eyvana çıxdı. Düşən şimşək qadının yeni ərinin ölümünə səbəb oldu. Bu hadisədən sonra qadın əsab pozğunluğu keçirdi. Müalicə üçün getdiyi klinikada bir həkimə aşıq oldu və evləndi. Bir həftə sonra xəstəsini ziyarətə gedərkən həkimi ildırım vurub öldürdü. 7. Titanic hadisəsi. 1898-ci ildə jurnalist yazısı Morgan Robinson Titan adlı bir kitab yazdı. Kitabda böyük bir kruiz gəmisi okeandakı iceberg'ə dəyərək qəzaya uğrayır. 14 il sonra eyni hadisə tərzində Titanic hadisəsi baş verdi. Videomu izlədiyiniz üçün təşəkkür edirəm. Zəhmət olmasa videomu bəyənib kanalıma abunə olmağı unutmayın.